Tak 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 tak. Salamlayıram sizi. Xoş gəlmisiniz. Gəlin yavaş-yavaş efirə. Gəlin kimin vaxtı varsa bu 1 saat ərzində biz sağlam münasibətlər barədə danışacağıq. Necə etmək lazımdır ki, münasibətlər inkişaf etsin? Necə etmək lazımdır ki, aranızda hisslər möhkəmlənsin? Necə etmək lazımdır ki, sevginiz artsın? Mən istəyirəm bugün bu barədə danışaq və mən sizə addım-addım bütün vacib nüansları qeyd edim. Hətta axşamınız xeyirli olsun. Xoş gəlmisiniz. Gəlin yavaş-yavaş. Zəhmət olmasa daxil olduqca bizim bu canlı virtual aləmimizə like'lar edin. Ekranlara klik edin. Bəzən özüm danışıram, belə başım qarışır. Yadımdan çıxır ki, sizə də xatırlayım ki, zəhmət olmasa ekrana bir dənə klik edin ki, efirdə izləyici sayı çoxalsın və hər kəs bizim bugünkü efirimizdən faydalansın. Çünki sizin üçün çox vacib bir məqamları qeyd edəcəm. Hansılar ki, əslində diqqətdən gözdən yayınır, amma yayınmamalıdır. Əgər biz münasibətlərimizi qorumaq istəyiriksə, yayınmamalıdır. Axşamınız xeyirli olsun, Məlahət xanım, xoş gəlmisiniz. Yəqin ki, səs, göründü, hər şey yerindədir. Əgər internetdə problem olarsa, zəhmət olmasa qeyd edin, hansısa fikirlərimi eşitməsəniz, mən çalışaram 7-dən onu təkrarlayım, heç bir problem yoxdur. Əsas odur ki, sizin düşüncələrinizə aydınlıq gəlsin. Yeni qoşulanlar üçün özümü, belə deyim də, təqdim edim. Samira Rəhimova, ailə terapiyası üzrə, sistemli ailə terapiyası üzrə mütəxəssis təlimçi, ailə terapevti, klinik psixoloq, 10 ildir ki, psixologiyadayam, ailələrlə, cütlüklərlə daha çox işləyirəm. Psixoloji aspektdən istənilən münasibət problemini təhlil edirəm. Yəni ki, insanlar bilsinlər ki, hal-hazırda bizim aramızda yaşanan problemlərin psixoloji səbəbləri nədir? Bax, bu çox vacib məsələdir. Çünki insanlar çox vaxt problemlərin həllini ətrafda axtarırlar. Yəni, sanki kimsə, üçüncü şəxs, qaynana, qaynata, uşağın üstündə dava düşdü. Müxtəlif yerlərdə problemin səbəbini axtarırlar. Amma o səbəb daxildədir, bizim içimizdədir. Nəyi həzm edə bilmirik, nəyi bir yerdə çözə bilmirik, nədir bizə mane olan? Bax, budur əsas məsələ. Ona görə zəhmət olmasa like'lar edin. Hələ ki, mən əsas mövzuya keçməzdən öncə istəyirəm ki, yığışaq yavaş-yavaş auditoriyamıza toplaşaq. Biraz izləyici sayı çoxalsın ki, hər kəs məlumatlı olsun. Çünki ilk 3-4 dəqiqə bilirəm ki, bir qədər, belə deyim də, yavaş-yavaş izləyicilər daxil olur. Aksesuar Bakko, salam. Təşəkkür edirəm, yaxşıyam. Gördüyünüz kimi tam olaraq fikrimi toparlamışam, yəni bir yerə gətirmişəm ki, bugün sizin üçün vacib məqamları qeyd edəcəm, münasibətləri qorumaq üçün nə etmək lazımdır. Hər dəfə biz müxtəlif problemlərdən bəhs edirik, hansılar ki, insanlara həyatda birgə yaşamağa mane olur, amma çıxış yolları nədir və nədir o sağlam, ideal münasibətlər? İdeal münasibət deyəndə əslində bu bir qədər şişirdilmiş bir məsələdir. Çünki hər kəs üçün münasibətlərin formatı müxtəlif cür ideal ola bilər, düzdürmü? Aparıcı kimi çalışmırdı. Bəli, çalışırdım Könül xanım, aparıcı kimi çalışırdım. Vaxtı ikən çox əvvəllər. Gəlin izləyicilər yığışana qədər sizə bu tarixçədən qısa bir məlumat söyləyim. 18 yaşından etibarən mən ATV telekanalında çalışmışdım və 10 il davamlı eyni verilişin aparıcısı olmuşdum. Şarım proqramda bütün xanımları salamlayıram. Yəqin ki, məni həm yaşıdlarım tanıyar, gənclər üçün bu bir qədər ola bilər ki, uzaq bir keçmişdir. Ona görə onlar xatırlamaz, balaca olublar uşaqlar. Məni bir də görürsünüz ki, 25 yaşında, 30 yaşında xanımlar, bəylər görülədilər ki, sizi uşaqlıqdan izləyirdik. Bəs neçə yaşınız var? Deyirəm, 41 yaşım var. Necədir 41 yaşınız var? Necə ola bilər axı? Deyirəm, axı siz deyirsiniz, axı məni uşaqlıqdan izləyirsiniz. Böyümüşəm də. Böyümüşəm, amma demək olar ki, 10 ildir ki, mən sırf psixologiyadayım. Bir daha özümü təqdim etmək istəyirəm yeni qoşulanlar üçün. Sistemli ailə terapiyası üzrə mütəxəssis, təlimçi, ailə terapevti, klinik psixoloq və təbii ki, daha çox ailələrlə, cütlüklərlə işləyirəm. Ona görə də bugünkü bizim mövzumuz sırf
sağlam münasibətləri metodologiyası. Yəni sadə dildə danışacağam ki, hər kəsə yəni anlaşılan olsun ki, çox özüm öyrəşmişəm təlimlər, tədris keçəndə ki, bir qədər elmi terminlərdən danışım, amma istəyirəm bu gün sadə dildə, yəni münasibətdə problemlər olduğu təqdirdə onları nə cür həll etmək lazımdır ki, daha tez bir zamanda huzur əldə olunsun. Yəni içinizdə bir-birinizə eşidəsiniz, hiss edəsiniz. Yəni hardasa bir problem, gərginlik yarananda kənardan kömək istəməyəsiniz və səbəbi ətrafda axtarmayasınız. Deməyəsiniz ki, filan kəs səbəbkar oldu. Qaynana, qaynata, nə bilim, qohum, əqraba, məşuqə aramıza girdi. Ona görə münasibətlərimiz pozuldu. Xeyr, elə deməyəsiniz. Çünki səbəb ətrafda deyil. Uşağa görə dava düşdü. Xeyr, ona görə deyil. Səbəb sizin daxilinizdədir. İçinizdə həzm etmədiyiniz proseslər var ki, özünüzlə barışmadığınız məqamlar var ki, impulsiv reaksiya verirsiniz. Hər iki tərəfə aiddir bu. Bax, cütlüklər arasında problem yaşananda elə ola bilməz ki, biri səbəbkardır, digəri artıq belə deyək də quzu kimi özünü aparır. Yox, elə deyil. Qadınlar çox vaxt şikayətlənirlər. Niyə görə biz öz məsuliyyəti hər zaman üzərimizə götürməliyik, o heç nə etməməlidir. Niyə görə biz çalışmalıyıq, biz münasibətlərə əməl etməliyik, amma o heç nə etməməlidir. Qətiyyən elə deyil. Bu 50-50-yə, yəni balanslaşdırılmış tərəfdaşlıq münasibət modeli formulası yaranmalıdır. Və bunun üçün əmək sərf etmək lazımdır. Dəyərli dostlar, əziz xanımlar və bəylər, yəni bu məsələdə elə deyil ki, mən ötürürəm topu bir başqasına, o getsin, həll eləsin bizim problemimizi. Xeyr, elə deyil. Salamlayıram hər birinizi. Axşamınız xeyirli olsun. Vaxtınız varsa bu bir saatı çalışın, belə deyək də, bu müzakirələrə qatılın. Çünki sizin üçün çox önəmli mərhələləri təqdim edəcəm. Bu münasibətlərdə bəlkə də qızıl hərflərlə yazılan bir formuladır. Amma çox vaxt gizli keçir. Çox vaxt insanlar bunun fərqində olmurlar. Bilmirlər ki, bax, sən demə, münasibətlərdə belə gözə çarpan əlamətlər var idi. Biz ondan tutub yapışmalıyıq. Niyə görə Anar bəy, niyə görə hesab edirsiniz ki, xeyri az olacaq? İnsan mariflənsə, bilsə ki, aramızda yaranmış problemin əsas səbəbi hardadır? O səbəblə işləməyəcək. İşləmək istəyəcək də təbii ki, o səbəbi aradan götürməyə çalışacaq. Amma əgər təhlil etmə qabiliyyəti varsa. Yox, təbii ki, insan dərhal hazır nəsə əldə etmək istəyirsə, bu çox çətin bir məsələdir. Çünki əgər nəyəsə əmək sərf etməsəz, heç bir zaman uğur əldə etməyəcəksiniz. Özünüz bilirsiniz, işdə də elədir. Gərək işləyəsən ki, məvacib alasan, qazanc əldə edəsən. Nə qədər aktiv işləsən, nə qədər canfəşanlıq göstərsən, nə qədər öz üzərində çalışsan, sən nəticə əldə edəcəksən. Axır əvvəl, yaxşı, pis, amma bir dəyişiklik olacaq, bir hərəkət olacaq. Hərəkət nə deməkdir? Biz irəli addımlayırıq, yıxılırıq, dururuq, əzilirik, sevinirik, amma bu hərəkətdir, bu yaşayışdır. Donub qaldıqsa və oturub ağladıqsa heç nə dəyişməyəcək. Kənar faktorlar elə kənarda da qalacaq. Keçmişdə bəli, şarın verilişin aparıcısı olmuşam. Çox uzaq keçmişdə mən hətta deyərdim, amma hal-hazırda 10 ildir ki, psixologiyadayam. Uzaq deyirəm ona görə ki, mənim üçün 2014-cü ildən ayrıldım da televiziya sahəsindən, bəli. O vaxtlar da düzdür, insanlarla çalışırdım, o vaxtlar da psixologiyanı çox sevirdim, ümumiyyətlə məktəb illərinə maraqlanırdım, amma indi sırf əgər söhbət sistemli ailə terapiyası ilə gedirsə, mən bu sahəndən təkmilləşmə keçmişəm və bilirəm ki, əsaslı qaydalar nədir. Və belə deyək, gəlin mövzuyla quralı təsir edir nəticə üçün. Bunu bilmədim. Yasmin xanım, nəyi nəzərdə tutursunuz? Zəhmət olmasa bir qədər dəqiq yazın. Mövzu ilə əlaqəli suallarınız varsa yazarsınız. Maraqlıydı o vaxt. Bəli, mən belə göz gəzdirəcəm. Lazım məqamda geri dönüş edəcəm sizə. Hansısa bir suallarınız qaçırıldısa, xahiş edirəm, inciməyin. Bax, inciyirsinizsə, bu da sizin üçün bir siqnal olmalıdır ya ki, mənim nəsə sualımı oxumadı xanım, niyə oxumur axı? Şəxsi qərəzliyi mi var? Əgər belə bir yanaşma varsa içinizdə, qəzəblənirsinizsə, bilin ki, bu da münasibətlərə təsir göstərmiş olur. Çünki insan evə bir qədər gec gəlsə və yaxud da ki, əhvalı pis olsa, siz dərhal özünüzə götürəcəksiniz. Bax, bu daxili içinizdəki komplekslərlə əlaqəli olan bir məsələdir. Sizcə qadın kişidən küsəndə uzaq qalmalıdırmı, yoxsa yox? Ümumiyyətlə, küsmək, incimək bu uşaq təfəkküründən irəli gələn bir yanaşma tərzidir də.
uşaq kimi insan küsür. Yəni problemin həllini bilmirəmsə mən küsəcəyəm. Uşaq axı bilmir nə cür, hansı formada manipulyasiya etsin. Ona görə də yalnız çıxış yolu olur ki, incib ya ağlamaq, ya üsyan etmək. Amma yetkin təfəkkür dərhal həlli istiqamətində düşünməyə başlayır. Ona görə bugün mən sizə, yəni təlimat verəcəm. Sağlam münasibətlərin qorunması üzrə nə etmək lazımdır? Bax, bu ən əsas məsələ, vacib bir məsələdən biridir. Artıq hər kəs yığışıb, mən elə gəlir ki, yavaş-yavaş indi ekranı, siz zəhmət olsa klik etməyə davam edin. Bəli, bu dəyişmək üçün, öz üzərinizdə işləmək üçün bu zamana, belə deyək də, xronologiya məsələsinə götürsək, əgər ailədə də belədir. Deyirlər, 3 il ailə qaldısa, boşanma yoxdursa, əbədi olaraq elə gedəcək. 3 il ərzində baş verdisə, nəsə problem yaşandısa, həll olunmasa, deməli artıq ayrılığa doğru gedəcək. Əslində bunun zamanla heç bir əlaqəsi yoxdur. Eləcə də dəyişim prosesində bəzən insanlar əgər özü daxilən dəyişilmək istəyirlərsə, bax bir gün deyirlərsə ki, mən artıq belə istəmirəm, mən bundan sonra tamamilə başqa cür həyat, başqa cür münasibət istəyirəm. Onlar artıq başlayırlar fərqli cür düşünməyə, hər hansısa bir hadisəyə fərqli tərəfdən baxış, belə deyək də, analizi, baxış bucağı axtarmağa. O zaman açıqdırlar. Belə insanlar terapiyaya da açıq olurlar. Çünki özləri istəyirlər. Amma kənardan nə qədər deyilsə ki, bu sənin üçün deyil, bu insan sənə layiq deyil, sən bu cür eləməməlisən, sən onun dalıcan ağlamamalısan. Kənardan nə qədər deyilsə də bu sadəcə olaraq bilirsiniz necə beyində yüklənilmiş bir fikirlər olur ki, insan bu yüklə həyatını davam edir. Qətiyyən elə deyil. Dünyanı kişilər mi, xanımlar deyə bilərsiniz. Anar bəy, bax, kişi və yaxud da qadın, bu belə deyək də, ayrı seçkilik, yəni cinsiyyətə bağlı olmayan bir məsələdir. İnsan orqanizmi də hardasa, belə deyək də, zahiri fərqlər olsa belə, insanın psixikası, beyni eynidir. Ona görə də bu daha çox yanaşmalar, bu stereotipdən irəli gələn fikirlər ola bilər ki, bugün misal üçün yolla gedirik, taksi sürücüsü deyir ki, bilirsiniz necə, qadınlar sürə bilmirdi avtomobili, idarə edə bilmirdi avtomobili. Razılaşın ki, qadınların diqqəti yayınır da tez-tez. Və soruşuruq, biz kişilər arasında avtomobili pis sürən insan yoxdur. Kişilər arasında da var da, yaxşı sürən də var, pis sürən də var. Eləcə də qadınlar arasında təbii ki, yaxşı sürən də var, pis sürən də var. Ona görə bu məsələdə bir qədər stereotip fikirlər insanlara çox vaxt mane olur, münasibətlərdə də elədir. İnsanların beyninə yerdən müxtəlif inanclar olur ki, o yalancı ideologiya olur ki, ondan yapışaraq insanlar bax bu formada əziyyət çəkirlər. Bəli, Fərman bəy, onlayn da, əyani də konsultasiyalarımız keçirilir, qrup şəklində də, fərdi, cütlük olaraq da. Nə suallarınız olarsa, ümumiyyətlə təşkilati məsələlərlə bağlı, qeydiyyatla bağlı səhifəmdəki Instagram linki var. Instagrama keçin ya da ki, telefonla əlaqə saxlaya bilərsiniz. Instagramda direktdə də yaza bilərsiniz, burada da yaza bilərsiniz. Biz sizi istiqamətləndirəcəyik. İndi keçək mövzumuza. Hər bir insanlar bəli fərqlidir. Ona görə də fərqli yanaşmalar olur. Ona görə də baş vermiş hadisələr qarşısında insanlar fərqli cür reaksiyalar verirlər və elə həmin o reaksiyaların psixoloji səbəblərini biz bugün sizinlə təhlil edəcəyik, araşdıracağıq. Birinci addım. Əslində huzur, harmoniya, münasibətlərdə bir-birinə bir can deyib, can eşitmək, sevmək, sevilmək nə cür baş verir? Biz insanı qəbul edirik də, düzdürmü? Onu həyatımıza alırıq. Deyirik ki, bax bu mənim həyatımın üçün vacib olan, əhəmiyyətli olan, ona dəyər verdiyim bir insan olaraq həyatıma qəbul edirəm. Bu mənim üçün vacib olan bir insandır, düzdürmü? Elə belə olmur ki, sadəcə işte elə yanaşanlar var. Təəssüflər olsun ki, elə yanaşanlar da var. Ailə həyatına lotereya kimi baxanlar da var. Ailə həyatına sanki mənim qismətimdir, taleyimdir deyən insanlar da var. Bəli. Gəlin bu insanların belə deyim də düşüncə tərzini hələlik qoyaq bir kənara.
Çünki bu dediyim həmin o stereotip fikirlərdən irəli gələn bir məsələdir. Biz qayıdaq konkret olaraq öz mövzumuza ki, sağlam tərəfdaş münasibət modelində nə cür olmalıdır? İnsanlar bir-birini tanıyıb sevilməlidir, düzdürmü? Sevir və ailə qurur. Lakin nəsə baş verir, bax, disfunksiya yaranır onların öz aralarında münasibətlərdə və həmin o disfunksiya artıq münasibətdə belə deyək də bir virus kimi düşür, başlayır içdən ailəni parçalamağa. Mən problemlərin spesifikasına çox getməyəcəm bugün, qəti şəkildə. Çünki bu barədə çox danışmışıq. Siz də bu barədə məlumatlısınız. Bilirsiniz ki, nələr baş verir. Mamuçkamı salamlayıram buradan. Mama, like'ları sən də et. Artıq burada öncədən demişdim. Dostlarımız da like edirlər ki, izləyicilər çoxalsın. Və indi, baxın, nəyi deyəcəkdim? Tərəfdaşlıq o deməkdir ki, biz bərabərik. Yəni, bayaq dediyim o stereotip fikirləri qoyun kənara. Demirəm ki, kim indi haqlıdır, kim haqsız, kimin sözü keçməlidir, kimin sözü keçməməlidir. O söhbət ondan getmir. Yəni, mən onun yanında özümü necə hiss edirəm? Hansı halı içimdə daşıyıram? Mən onun yanında gərginəmmi, yoxsa sərbəstəmmi? Mən hər dediyim sözə diqqət yetirirəmmi, yoxsa rahat danışırammı? Onu bir müşahidə edin. Bugün elə hesab edin ki, diaqnostika keçirəcəksiniz münasibətlərinizdə. Çox sağ olun, Yasmin xanım. Təşəkkür edirəm. Mənə də xoşdur sizinlə, belə deyim də, təmasda olmaq. Virtual olsa da artıq yavaş-yavaş öyrəşirəm canlı, belə deyim, görüşlərimizə. Ona görə də çalışıram hər axşam efirlər edim, maarifləndirici çıxışlar edim. Bəzən olur ki, yoldaşımla sual-cavablar edirik. Bəzən də, bax, dediyim bu təlim formatında, amma daha anlaşılan və sadə dildə çalışıram insanların problemləri ətrafında müzakirə aparım. İndi, qadın inciyəndə necə davranmalıdır? İndi hər şey deyəcəm, hanımlar, bax, diqqətli olun, heç yana uzaqlaşmayın, çünki bütün etapları bugün mən sizə açıqlayacağım. Deməli, bərabərlik nə deməkdir? Bəzən elə olur ki, misal üçün, xanım nəsə sual verəndə, yoldaşından soruşanda gərgin olur ki, görürsən, indi mənə nə cavab verəcək? Birdən, belə deyim də, sərt reaksiya verər, birdən üstümə qışqırar. Bax, belə bir hallar, qorxu, təşviş yaşanırsa, elə bir ki, sanki siz necə, o rəhbərdir, siz də onun işçisisiniz. Olur, kişilərdə zəhmlilik olur. Mən indi kişi, qadın, misal üçün söyləyirəm də, bəzən, belə deyək də, bir qədər qurban vəziyyətdən düşən kişilər də var. Qadının əlində, qadın hegemon olur, idarə etməni sevir, müxtəlifdir, vəziyyətlərdən irəli gələrək də kişinin üzərinə gedir. Ailələrdə durumlar müxtəlifdir. Mən sadəcə olaraq hal-hazırda deyirəm ki, siz onun yanında özünüzü necə hiss edirsiniz? Buna görə sizə də tərcümə edim söhbətinizi. İlk, ola bilər ki, qatılanlar, bu saat qatılanlar bilmirlər axı söhbət nədən gedir. Fikrinizi yayındırmayın, Anar bəy. Dinləmədə olun, kimin nə sualı varsa yazar, mən aydınlıq gətirəcəm. Çünki münasibət mövzusu asan mövzu deyil, çox genişdir. Psixologiyanın, ümumiyyətlə, ailə terapiyası psixologiyanın çox geniş bir sahəsidir. Və bizim həyatımız belə münasibətlər üzərində qurulur. Biz münasibətlər sayəsində böyüyürük. Ona görə də bu mürəkkəb mövzunu sadə dildə danışmaq da təbii ki, çətindir. Mən təlimlərdə bu mövzuda, bu istiqamətdə danışmağa başlayanda o qədər fərqli sahələrə çıxmaq şəraiti yaranır ki, çalışıram o qədər də yayılmayım. Problemlər genişdir, vəziyyətlər də mürəkkəbdir. Ona görə qayıdaq həmin o hala, o vəziyyətə, aramızda, misal üçün, kişi-qadın arasında belə bir balans formulası olurmu, yoxsa yox? Yəni, insanlar bir-birinin yanında özlərini rahat, sərbəst hiss edirlərmi, yoxsa yox? Niyə görə bu vacibdir? Bəli, hegemonluq edən qadınlar deyir, nədən elə bir bu cür davranışa meyilli olurlar da, belə başa düşdüm Yasmin xanım. Bəli, var, hegemonluq edən qadınlar nədəndir məsələn? Əgər qadın hegemonluq edirsə, bu da psixoloji spesifikadır. Yəni, psixoloji səbəbi var bunun. Sanki qorxuların dərinliyində nə oturur? Qorxu. Qadın üstələmək istəyir vəziyyəti. Kişi və yaxud da qadın fərq etmir. Sanki bu hiperkontrol olarsa, mən hər şeyi hər kəsin yerinə cavabdehlik daşıyıram deyənə, ona görə də meyilli oluram o hegemonluğa. Sanki mənim sözüm keçmərsə, kimsə səhvə yol verə bilər.
Bəzən deyirlər ki, bu həddindən artıq qayğıdan irəli gəlir. Qadınların o fədakarlıq hissi var ha. Bəzən o hegemonluğa gəlib çata bilər. Fəda edirəm hər şeyi. Bax, uşaqların üzərində, yoldaşımın misal üçün işə gedişində əynini, başını, yeməklərini mən idarə edirəm bütün ailəni. Qadın o qədər gərginləşir öz daxilində içində ki, öz hisslərini unudur, öz duyğularını unudur, öz qadınlığını unudur, kişi ilə arasında olan emosional bağları unudur. Çünki onun o qədər qayğısı, o qədər dərdi var beynində ki, təbii ki, çətin olacaq. Bu zaman artıq o balans pozulur. Bax, əvvəllər bir-birimizə, hisslərimizə, sevgimizə görə birləşirdiksə, indi artıq o balans pozulur. Kiminsə xeyrinə, kiminsə zərərinə təbii ki. Çünki yoldaşım yerində deyil. Bəli, bax, hər kəsin bəraəti var. Təbii ki, insanlar axtarırlar. Mən niyə belə durum? Çünki mən etməsəm, o etməyəcək, bu etməsəm. Bunların hər birinin, belə deyim də, bəhanəsi var. Amma əsas məsələ psixoloji səbəbdir. Çünki sən qayğını göstərirsənsə və sən o qayğını göstərməklə vəziyyətin o əziyyətini çəkirsənsə, sən belə istəmirsənsə və hər dəfə şikayət edirsən ki, o heç nə etmir, ona görə mən edirəm. Vəziyyət zaten dəyişməyəcək. Çünki qayğı göstərən sükanı əlində saxlayıb. O vəziyyəti idarə edir. Əgər bu vəziyyətdə siz o idarə etməni, istiqamətini dəyişməsəniz, vəziyyət dəyişməyəcək. O istiqaməti dəyişmək üçün də həmin o psixoloji səbəbləri aydınlaşdırmaq lazımdır. Qaydırıq birinci punktda, bax dediyim kimi, özünüzdə istəyirsiniz qeydlər də apara bilərsiniz. Özünüzdə diaqnostika da apara bilərsiniz. Siz sevdiyiniz insanın yanında, xüsusən də yoldaşınızdan söhbət gedir. Nə cür özünüzü hiss edirsiniz? Rahatmı, yoxsa qorxaraq? Rahatmı, olduğu kimi bütün hisslərinizi dilə gətirə bilərsinizmi? Yoxsa təşviş, həyəcan hissi keçirirsiniz ki, birdən məni düzgün başa salmaz. Kim qorxur, gərgin vəziyyətə qalırsa, zəhmət olmasa bir yazın. Görək nə qədər indi hal-hazırda bu istiqamətdə problem yaşayanlar var. Rahat yazır Yasmin xanım. Əla, bu çox gözəl göstəricidir. Əgər həqiqətən də rahatlıq varsa, bu yaxşıdır. Bir yazanlar var. Aydındır. Deməli, bu o deməkdir ki, var. Niyə bu belə baş verir? İnsanlar əgər, belə deyim də, öz fikirlərini rahat, belə aydın şəkildə deyə bilmirlərsə, çox güman ki, onlar həqiqəti söyləməyəcəklər. Çox güman ki, onlar əsl hisslərini gizlədəcəklər. Çox güman ki, onlar hansısa bir problem yaşananda o problemin dərinliyinə gedib o problemi həll etməyə çalışmayacaqlar. Bu cür insanlar susurlar. Bax, görün nə qədər ömür boyu 34 ildir Mahilə xanım yazır. Bəli, bu ona görədir ki, o problem elə həll olunmamış qalıb. 34 ildir bir ömür yaşamısınız Mahilə xanım. Mən belə başa düşürəm ki, bu həyatınızı artıq paylaşdığınız bir insandır. Amma sözünüz bir araya gəlmirsə, bu ciddi bir siqnaldır ki, siz onunla heç vaxt açıq danışmamışsınız. Çünki insan açıq danışanda, hər kəs öz fikrini rahat bildirəndə bir orta məxrəcə gəlirlər. Əgər söz alınmayıbsa və yaxud da ki, açıq danışmaqla böyük bir problem yaşanılırsa, qalmaqal böyüyürsə, deməli, ünsiyyət məsələsində problem var. İndi orada gəlib çatacaq. Amma əgər bugün münasibətdə problemlər yaşanılırsa, bu deməkdir ki, günahkar çıxarır. Aydın məsələ, təbii ki, top bir-birinizə atırsınız da, o dedi, mən dedim. Sonra da siz nəyin müzakirəsi baş verir? Problem qalır öz yerində. Problemi artıq, belə deyim də, xatırlayan yoxdur ya, nəyin üstündə düşmüşdü söz güləşməsi. İnsanlar başlayırlar ki, sən dedim, mən dedim. Mən dedim, o dedi. Yox, bax, danışanda kənardan insanları belə müşahidə edəndə görürsən ki, bunlar başlayırlar, belə də, cüzi məsələlər üzərində mübahisə etməyə ki, yox, mən elə deməmişdim, sən məni başa düşmədin, mən tamamilə başqa cür demək istəyirdim. Nə demək istəyirdin, o nə demək istəyirdi? Sanki fərqli dillərdə danışırlar. Bax, bu heç bir vaxt problemi həll etməyə kömək olmayacaq. Çünki insanların münasibəti özü artıq ayrıca bir problemdir. Bilirsiniz? O problemi həll etmək üçün qəti şəkildə onların arasında danışıq onlara kömək olmayacaq. Bəli.
Mən heç vaxt təkcə qadınların tərəfini saxlamamışam. Çünki Anar bəy, siz bilmirsiniz, ailə terapiyası o zaman hansı formada keçirilir. Mən bugün bayaqdan söylədim, axı hegemon qadınlar da var. Onu unutdunuzmu? Hegemon idarə etməyə meyilli olan qadınlar, hansı ki kişi də qurban vəziyyətinə düşür. Demişdim mi bunu? Demişdim. Yəqin ki fikrinizdən yayındır. Ümumiyyətlə ailə terapiyası çərçivəsində heç bir vaxt ola bilməz ki mütəxəssis kiminsə tərəfini tutsun, kimisə aşılasın. Bu qeyri-peşəkarlıqdır, qətiyyən. Mən ola bilər ki, əvvəlki misal üçün mənim çıxışlarımda, təlimlərimdə daha çox qadınlarla ayrıca şəxsi inkişaf istiqamətində işləyəndə qadınların mövqeyindən irəli gələrək çıxış edirəm, onların ağrılarını, acılarını dilə gətirirəm. Bugün də bax, sonuncu mənim video paylaşım səhifədə var, onu izləyə bilərsiniz. Orada da acı həqiqətin üzünü açdım. O ayrı bir mövzudur, onu çox getməyək. Belə deyək də, hal-hazırki yolumuzdan uzaqlaşmayaq. Çünki indi mənim sizə demək istədiyim odur ki, birinci addımda siz münasibətdə olan o hal-hazırki balansı müəyyən etməlisiniz ki, mən onunla eyni səviyyədə, eyni sanki statusda danışa bilirəmmi, yoxsa yox? Mən ondan çəkinirəmmi? Qarşımda böyük bir zəhmkar bir insan mı var? Yoxsa mən rahat öz fikrimi deyə bilərəmmi? Çünki o qorxular, onun da ayrıca müxtəlif səbəbləri var. Kimisə misal üçün də maddi durumdan irəli gələrək, həyatın o dəyərlərinə əsasən də, maddi və mənəvi dəyərlərə əsaslanaraq o qorxuları içində yaşayır. Kimisə nəyisə konkret olaraq fiziki olaraq təzyiqdən narahat olur. Bəzən təəssüflər olsun ki, insanlar bir-birlərinə qarşı belə deyim də, yol verilməz hərəkətlərə yol verirlər. Qaynanamın analığı hegemon, yəni idarə etməni belə deyim də üstələyən birisi sanki da. Yəni qaynanan, siz başa əvvəllər də yadıma gəlir, canlı efirlərdə danışırdınız bu barədə Anar bəy. Yadıma gəldi. Qaynanasından dırnaqarası şikayət edən, sonra deyən ki, bu mənim üçün zarafatdır. Deyən nədən birisiniz? Aha. Pərvin bəy, bax bu sizin belə deyək də, təəssüflər olsun ki, beyninizdə oturuşmuş bir fikirdir, hansı ki sizə münasibətləri dəyişməyə, onu inkişaf etməyə çox mane olacaq. Çünki təbii ki, siz əgər cəhd etmişsinizsə ki, dəfələrlə onun xasiyyətini dəyişəsiniz, təbii ki, bu cəhdiniz boşa gedəcək. Çünki heç kim heç kimin xasiyyətini dəyişə bilməz, qəti şəkildə. Heç bir terapiyada heç kimin xasiyyətini dəyişə bilməz. Əgər məqsəd budursa ki, mən artıq çalışıram, sən bir mütəxəssis olaraq sənin xasiyyətinə təsir etməyə, səni dəyişməyə. Bu təbii ki, boşuna gedəcək. Amma insan özü əziyyət çəkirsə bu vəziyyətdə və özü deyirsə və özü dərk edirsə ki, məsuliyyətdə bu mənim üzərimə, mənim öhdəliyimə düşən bir proseslərdir və mən nə isə dəyişmək istəyirəm, o zaman təbii ki, o davranışında ona mənfi təsir edən vərdişlərdən qurtulmaq istəyəcək və o vərdişlərdən qurtulmaq üçün düşüncələri ilə işləməli olacaq. Terapiya düşüncələr səviyyəsində aparılan bir prosesdir, fiziki deyil. Çox vaxt insanlar deyirlər, şəfalanma getdim, keçdim və yaxud da ki, nə bilim, müxtəlif elmdən kənar olan bir məsələlərdən, xeyr elə deyil. Meditativ texnikalar var, hansı ki rahatlaşdırır insanın beyninə yüklənilmiş fikirləri. Amma kökündən dəyişiklik aparmaq üçün bu kognitiv, yəni düşüncə səviyyəsində aparılan bir prosesdir. Düşüncələr dəyişməzsə bizim hisslərimiz dəyişməz. Gəlin onu unutmayaq, yaxşımı? Təşəkkür edirəm dəyər verdiyiniz üçün Mahilə xanım. Çox sağ olun. Qayıdaq münasibətlərimizə. Deməli, tərəfdaşlıq münasibətində əgər siz özünüzü onun yanında rahat hiss edirsinizsə, yəni bu bir növ nə deməkdir? Sağlam, yetkin münasibətlər. Bu deməkdir ki, xüsusi bir sabitlik var. Yəni, sanki bugün də, sabah da eyni cür keçəcək. Bugün də mən onunla rahat danışıram. Sabah da nəsə bir anlaşılmazlıq yarananda, sabah da mən onunla rahat o problemi danışıb, belə deyim, bölüşə biləcəm.
Nə isə mənim xoşuma gəlməsə, mən onu rahat şəkildə vurğulaya biləcəm. Bax, bu yetkin sağlam bir formada yaranmış davranış modelidir. Birincisi buna nəzər yetirək. Bu hər iki insan tərəfindən, oy nə gözəl, çox sağ olun. Deməli, bax, bu hər iki insan tərəfindən yanaşılan bir modeldir. Yəni iki insan, bax birində elə, digərində elə olmamalıdır ya. Sabitlik də deyəndə bəzən deyirlər insanlar, necə bu sabitlik olarsa axı darıxdırıcı olacaq. Heç nə dəyişmir. Sanki bilirsiniz, adrenalin yoxdur münasibətlərdə. Onda biz darıxarıq ki. Bəzən insanlar deyirlər, küsüb barışmağın öz özəlliyi var. Adrenalin hissi sanki yaşayırlar da münasibətlərdə. Əgər bu oyun, belə deyim də, formatında keçirsə, sanki mən ona qısqancılıq göstərirəm, qısqancılıq elementlərini göstərirəm, o da bundan zövq alırsa, o öz yerində. Köklü dəyişiklik etmək mümkündürmü? Yaşdan düzələ bilərmi bir yaşdan sonra? Bir insanda köklü dəyişikliklər əlbəttə mümkündür, əgər insan özü buna zaman sərf edirsə, özü bir əmək sərf edirsə, İnsan münasibətləri ümumiyyətlə həm öz şəxsi dəyişiklik istiqamətində, həm də qarşı tərəflə əlaqə məsələlərində və həmin o məsələlərdə həmin o məsələlərdə insanlar bir vaxtlarını sərf etməlidirlər də. Boşuna belə deyim də, tərk silah olanda ki, artıq gücüm yoxdur, artıq heç nə istəmirəm, artıq həll etmək istəmirəm, artıq uzaqlaşmaq istəyirəm bütün bu məsələlərdən. O zaman təbii ki, heç nə dəyişilməyəcək. Köklü dəyişiklik mümkündür əgər insanlar özləri, bax, münasibətdə köklü dəyişiklik mümkündür, hər iki tərəf buna marağı varsa. Şəxsən fərdi şəkildə dəyişiklik mümkündür, əgər fərdi şəkildə insan özü bunu istəyirsə. Bunlar ayrı-ayrı məqsədlərdir ya, bax, nəzərə alın. Çünki fərdi şəkildə insan dəyişiklik etməyə hazırdırsa bunu edəcək. Və onun etdiyi dəyişiklik münasibətlərdə nə cür əks olunacaqsa, bu ayrıca işlənilməlidir. Bəzən elə olur ki, terapiya müddətində insanlar o prosesləri, içlərində olan o kompleksləri üzə çıxartdıqca, bəzən artıq ayılırlar ki, bizə heç bu münasibətdə lazım deyilmiş ki, sanki. Yəni, bu məqsədlər ayrıdır. Amma münasibətin özünün transformasiya etmək, belə deyək də, davranışını dəyişmək. Əvvəllər bu cür idi, indi bir başqa cür olmalıdır. İnsanlar hər ikisi buna razılaşır, belə deyək də, əl sıxır ki, bəli, bizi indiki vəziyyət qane etmir. Bizim bir-birimizə qarşı baxdıkən hisslərimiz var idi, indi o hisslər solur. Artıq əvvəlki duyğuları yaşaya bilmirik. O zaman biz nə etməliyik? İkimiz də əlimizi bir-bir tutaraq deməliyik ki, çalışmalıyıq hər ikimiz davranışımızda bizə mane olan reaksiyaların üzərində işləməyə. Bu razılaşma, bu alyans artıq varsa, imza atıb, müqavilə bağlayıb işə başlamaq olar. Bilirsiniz, bax, bu proses bu cür gedir. Ona görə mən çox vaxt ailələrlə işləyəndə, cütlüklərlə ilkin diaqnostikaya mümkün qədər daha çox vaxt ayırıram. Çünki əsas təməl oradadır. İnsanlar məhz diaqnostika mərhələsində artıq aydınlaşdırırlar ki, onlar hansı vəziyyətdə, hansı istiqamətdə hərəkət edəcəklər. Bəzən elə olur ki, 2-3 seansdan sonra artıq mən deyirəm ki, təəssüflər olsun ki, sizinlə ailə terapiyası mümkün olmayacaq. Belə hallarda olur. Amma bəzən insanlar bir seansdan sonra tam olaraq hazırdırlar terapevtik proseslərə başlamağa. Ona görə bu mərhələlər etaplı keçir. Müəllim hardadır? Müəllim hal-hazırda başı qarışıqdır, işləyir. Amma dedi ki, tez bir zamanda işimi bitirsəm gələcəm. Ünsiyyət problemi varsa təkcə qadın terapiya... Nə, darıxdırıcı danışıram demək istəyirsiniz, müəllimi gözləyirsiniz? Yoxsa necə? Mən sizin üçün bugün bu saat hazır təlimat təqdim etməyə çalışıram. Siz isə doktoru, müəllimi gözləyirsiniz. Şikayət edəcəm mən. Ünsiyyət problemi varsa təkcə qadın terapiya alıb ailədə ünsiyyəti düzəldə bilərmi? Ola bilər, bəli. Əgər, baxın, ünsiyyət problemi varsa insanlar arasında, buna deyilər də kommunikasiyada yanlışlıqlar, belə insanların bir-birini düzgün dərk etməməsi və əgər bir nəfər müraciət edirsə ki, bu problemi üzərində mən təkcə işləmək istəyirəm, o zaman o nə edə bilər? O öz tərəfindən yaranmış problemlərin üzərində fokuslaşıb, öz daxili komplekslərini, emosiyalarını,
həyatını bir tənzimləyə bilər. Misal üçün də əgər onunla bax artıq başa düşsə ki, onun davranış modelində ona nə mane olur, onun ünsiyyətinə onu əzən nə olur, o öz növbəsində artıq başlayacaq davranışında xüsusi bir dəyişikliklər etməyə. Mən ona nəyisə bir iradımı bildirirdimsə və mən artıq bu iradı bu formada bildirməyəcəm, bir başqa formada deyəcəm. Bu istiqamətdə hərəkətlər etməyə başlayanda, əgər təsir faktorları varsa, geri dönüş olaraq biz onu dəyərləndirə bilərik. Yox, əgər insanın, belə deyim də, əxlaqı, tərbiyəsi normadan kənardırsa, pis vərdişləri varsa, təbii ki, siz nə qədər öz ünsiyyətinizi düzəltsəniz belə, o bunu düzgün dəyərləndirə bilməyəcək, çünki onun davranış pozuntusu var. Ona görə biz bu prosesi tədricən, belə deyim də, tənzimləyə bilərik. Ailə terapiyasını bəli, onlayn da olur, əyani də olur. Heç bir formatın heç bir fərqi yoxdur. Əsas bax iş prosesidir. Gördüyünüz kimi biz sizlə nə cür danışırıqsa, onlayn formatda da bütün bu problemləri çözmək olar. İstəmədən gülümsə yaranır. Ünsiyyət zamanı ciddi bir... Bu qoruyucu mexanizmdir, Azila xanım. Əgər sizin ünsiyyət zamanı hansısa bir ciddi mövzu ətrafında danışmağa başlayırsınızsa və görürsünüzsə ki, insan özünüzdə qeyri-ixtiyari bir təbəssüm yaranır, bu da belə deyim də bir refleks olaraq sizi mövzudan uzaqlaşdırmaq, elə bir ki, qorumaq naminə yaranmış bir məsələdir. Sanki siz gülürsünüz ki, özünüzü qoruyasınız ki, problem belə deyim də şişməsin, böyüməsin. Ona görə bu qoruma mexanizmindən ola bilər. Amma aydınlaşdırmaq lazımdır ki, daha çox nədən daha çox çəkinirsiniz. Belə. İndi keçək dediyim həmin sabitliklə aydındırmı? Birinci sağlam, mən bugün sizə sağlam münasibətlərin belə deyim də formulasını təqdim edəcəm ki, hansı etaplar vacibdir ki, sağlam münasibətlər qorunsun və getdikcə daha gözəl, daha da huzurlu, daha da sevgili olsun, hisslər itməsin, bir-birinizi sevəsiniz. O istiqamətdə gedirik. Birinci həmin o sabitlik, hansı ki balans olaraq siz daimi özünüzü rahat hiss edəcəksiniz onun yanında. Həyatınızda krizisli dönəmlər olduğu təqdirdə də o rahatlıq sizin həyatınızda daimi olacaq. Yaxşımı? Ola bilər ki, nəsə dəyişilsin, nəsə bir problem yaşansın həyatınızda, nəsə bir hadisə baş versin, tutaq ki də, nəsə ürəyinizcə olmasın. Misal üçün də ölkəni dəyişəsiniz, sevmədiyiniz bir yerə gedəsiniz, istəmirdiniz bu olsun. Nəsə əvvəlki kimidir, nəsə bir dəyişilir, buna deyilər krizis. Bəzən krizislər normativ də olur. Bu, yəni norma, yəni inkişaf mərhələsidir. Heç vaxt ola bilməz axı. Evliyinin əvvəlində nə cür idisə, 5 il sonra da olsun. Həyatımız dəyişikliklərdən ibarətdir. Və bu zamanda siz həmin o sabitliyi, aranızdakı o rahat danışığı, ünsiyyəti hiss edirsinizsə, bu əla bir göstəricidir. Bax, bunu yadınızda saxlayın. Yox, əgər elə deyilsə, bunun səbəbləri var. Onu araşdırmaq, onun üzərində işləmək lazım olacaq. Keçdik növbəti mərhələyə. İkinci mərhələdə həmin o danışıqdır. Bax, açıq danışmağı bacarmaq. İnsanlar çox vaxt deyirlər ki, bəzən bəs bu dəvət göndərənləri də hər dəfə bunu vıключить eləyim, oyuna dəvət edirlər. Yəni, bu TikTok'un belə deyim də öz xüsusiyyətidir də, dəvətlər göndərirlər, diqqətimi yayındırırlar. Deməli, açıq danışmağa meyilli olan insanlar çox vaxt indi bu saat məni ürəyimi sıxan nədirsə onu dilə gətirməyə bacarır. Yox, əgər iki insan arasında gizli bir çöküntülər yaranırsa ki, hansı ki, bax, mənim o qəlbimə toxundu, mənə acı bir söz dedi, mən də sustum. Niyə sustum? Ümumiyyətlə, susanlar varmı hal-hazırda? Bax, nəsə xoşunuza gəlmirsə münasibətdə. Susmağa meyillisizmi, yoxsa necə? Meyilli olanlar bir dənə zəhmət olmasa plus yazın. İndi hal-hazırda bax, 50 neçə nəfər izləyici var da hal-hazırda, düzdürmü? Neçə nəfər susmağa meyillidir? İndi mən izah edəcəm, bu nə ilə əlaqəli olan bir məsələdir. Aha, susmağa meyilli olanlar. Elə insanlar var ki, susmağa meyilli olur. Elə insanlar var ki, danışır, amma onun xeyri olmur. Bax, sırf danışmaq məqsəd deyil ha. Sanki indi bu saat mən dilə gətirirəm, danışıram, amma əgər mama deyir, susuram. Sən misinizmi, mamuçka? Əvvəl sustum, indi deyinirəm.
adətən susmağa meyilli olan insanlar, misal üçün də əvvəlki misal ola bilər ki, təcrübənizdən də irəli gəlir belə bir yadınıza düşən hadisələri gözünüzün qarşısına gətirəndə ki, bax orada vaxtında, zamanda cavabı demədim, ürəyimdən keçəni dilə gətirmədin. Buna meyillisinizsə, insan ümumiyyətlə xeyri yoxdur yazanlar da var. Bunlar çox vaxt itirmək qorxusundan irəli gələn bir məsələdir. Çünki sən danışmırsan o vaxt ki, sanki öz ixtiyarına, sükanı öz əlinə ala bilmirsən, həm bu məsuliyyət hissidir, yəni bir tərəfdən məsuliyyətdən irəli gələn bir davranışdır ki, sanki mən danışmayım, görüm o nə edəcək, görüm zaman nəyi həll edəcək. Mən danışmayım ki, mən danışsam, problem daha da böyüsə, deməli mən səbəbkaram, deməli mən günahkaram. Günahkarlıq kompleksindən irəli gələn bir proses ola bilər. Çünki mən nə danışsam belə sanki mənə kömək olmayacaq və ona görə də sonradan özümü günahlandırmaqdansa ondan sonra susmaq yaxşıdır. Baxın, görün vəziyyət nə olacaq. Aparan insanlarda şizofren şəxsiyyət pozuntusu problemi düzələ bilərmi? Təəssüflər olsun ki, burada Ertoğlu bəs sual yazırdı, amma görünmədi. Yəni, baxın, təəssüflər olsun ki, əgər söhbət şəxsiyyət pozuntusundan gedirsə, bu sağalmayan bir xəstəlik, bu davranışda yaranmış bir pozuntudur, o olduğu kimi qalır. Lakin ailə üzvlərindən biri belə bir psixopatiyadan əziyyət çəkirsə, bu deməkdir ki, daimi şəkildə psixokorreksiya işləri aparılmalıdır. Mütəmadi olaraq, yəni həm medikamentoz müayinə də tələb oluna bilər, paralel olaraq psixoterapevtik terapiyalar aparılmalıdır və insanlar da, ailə üzvləri də daimi bu insanla korreksiya edici davranışa meyilli olmalıdırlar. Çünki bu artıq bir müddət tənzimlənə bilər, buna deyirlər remisiya dövrüdə, digər müddətdə vəziyyət daha da gərginləşə bilər. Boşanmaq istəyirəm yazılar burada, itirməkdən qəti qorxmuram və boşanmaq istəyirəm. Yaxşı, boşanmaq istəyirsiniz, niyə boşanmırsınız o zaman Yusuf bəy? Əgər itirmək qorxusu yoxdursa və siz boşanmaq istəyirsinizsə, mane olan nədir? Çünki insan öz istəklərini belə susturursa, bunun da ayrıca bir səbəbləri var da, düzdürmü? Bu da elə bir növ susmağa bərabərdir. Çünki siz problemi həll etməyə bugün çalışmırsınız. Siz sadəcə problemdən qaçmağa çalışırsınız. Yox, əgər artıq problemi həll etdikdən sonra, bax, sağlam formada münasibətlər nə cür yoluna qoyulur? Yoldaşım, boşan, bunlar hamısı bəhanədir. Çünki bir müddət sonra siz hesab edin ki, sənədlərdə məhkəməyə göndərsəniz, bir müddət sonra sizi zaten boşayacaqlar. 1 ay, 2 ay, 3 ay heç vaxt ola bilməz ki, kimsə məcburi şəkildə ailədə boşanmadan qalsın. Yox, əgər təkid, müxtəlif manipulativ oyunlar formasında siz münasibətlərə cəlb olunursa və çıxa bilmirsinizsə, o zaman bunun ayrıca problemini araşdırmaq lazımdır. Bəlkə bu münasibətlərə həllinə gəlib çatmamağınız əsas problemdir. Bəlkə onu yoluna qoymaq mümkündür. 13 ildə artıq. Ailələr icazə vermir. Əgər kimsə sizin, belə deyim də, qərarlarınıza müdaxilə edirsə, aydın məsələdir ki, burada siz öz şəxsi həyatınızı demək olar ki, özünüz öz ixtiyarınıza ala bilmirsiniz və bunun da psixoloji səbəbi odur ki, insan hələ yetkin olmayan bir təfəkkürə sahibdir. Sanki məni kimsə qoymursa, bu uşaqlıq düşüncəsindən irəli gələn bir yanaşmadır da. Bunu belə deyim də, aydın səsləsin. Uşaqlıq insan hələ tam təfəkkürü yetkinləşməyibsə, özü o məsuliyyəti daşımaqdan çəkinirsə və düşünür ki, şərait biraz kobud səslənsə də bu bəli elədir. Çünki yaşla əlaqəli olmayan insanın təfəkkürü sağlam, o yetkin təfəkkürə keçid etməsi üçün bütün bu bariyerləri aşmalıdır, keçməlidir. Bu vəziyyəti dəyişməyə ixtiyarı olmalıdır sanki. Ondan sonra insan həyatının məsuliyyətini, o öhdəliyi öz üzərinə götürə bilər. O deyə bilər ki, bu mənim qərarımdır, mən bunu istəyirəm. Tamam, gəlin, indi biraz diqqətimizi yayındırmayaq. Çünki sizə demək istədiyim budur ki, bax, ikinci addımda əgər siz münasibətlərdə problem yaşayırsınızsa, həmin o açıq danışmağa meyilli olmalısınız. Bu da sağlam münasibətlərin vacib ikinci mərhələsidir. Yəni, əgər mən bugün
yoldaşımdan bax, xanım bayaq yazmışdı, deyəsən incimək, küsmək qəlbimə toxundu və mən nə edim ki, ondan inciməyim, necə edim ki, hər zaman belə deyim də sözümü deyim, dura bilmir bu cür münasibətlərdə. Xeyr, son çarə deyil. Niyə görə? Çünki hal-hazırda sizin aranızda anlaşma problemi var. O anlaşma problemini araşdırmaq və onun səbəblərini aradan götürmək mümkündür. Əgər hər ikiniz bunu istəyirsinizsə, yəni insan deyirsə ki, bax mən üzr istəyirəm, sözümün üstündə dura bilmədim, hər dəfə bu hal təkrarlanırsa və insan yeni bir münasibətə cəlb olunmaq istəyirsə, o zaman o təbii ki, özü də əmək sərf edəcək münasibətlərə, düzdürmü? Yəni, belə deyək də, suallarınız olarsa yaza bilərsiniz, problem yoxdur, amma zəhmət olmasa mövzudan çox uzaqlaşmayaq, xahiş edirəm. Çünki sırf indi diqqətim yayınsa başqa mövzularda, başqa psixoloji durumlara, o zaman sizə çatdırmaq istədiyim yarıda qalacaq. Axı, biz bugün nə barədə danışırıq? Biz bugün sağlam münasibətlər, yetkin təfəkkürlə qurulan münasibət nə cür olmalıdır? Onu istəyirəm sizə təsvir edim. Ağlamaq istəyib heç cürə ağlaya bilməmək nə ilə bağlıdır? Bu emosiyaların belə deyim də sıxışdırılması, emosiyalardan qorxmaqdan irəli gəlir. Hansılar ki, insanlar hisslərini dilə gətirməkdən çəkinirlər, hisslərini belə deyim də üz-üzə gəlməkdən, etiraf etməkdən çəkinirlər. Ona görə də emosiyaları boğmağa meyillidirlər. Bu həm şəxsiyyət tipindən asılıdır, həm təbii ki, keçmiş travmalardan irəli gələ bilər ki, insan artıq bu vərdişi özündə daşımağa məcburdur. Ola bilər ki, günahkarlıq hissi, günahkarlıq bir kompleksi var uşaqlıqdan və insan düşünür ki, bu saat nə desəm belə mənə kömək olmayacaq. Mən yaxşı olar ki, hisslərimi daimi cilovluyum. Yəni uşaqlıqdan bəri deyiblərsə ki, ağlamaq pisdir. Bax, bu formula beyninizə yatıbsa, təbii ki, siz də göz yaşlarınızı bir başqasının yanında bildirməkdən çəkinəcəksiniz və bunun da ciddi fəsadları var. Yəqin ki, bilirsiniz ki, psixosomatik olaraq insanın səhhətində problem yaşadır. Yaşınız da 41-dir. Soli xanım, yəni baxın, əgər bu problemlər, emosiyaların belə deyim də idarə olunmasında çətinliyiniz varsa, bu ayrıca şəxsi terapiya ilə aradan götürülən bir problemdir. İndi mən istəyirəm ki, qaydaq yenidən münasibətimizə, çünki elə sizin dediyiniz bax bu problem də əslində psixoloji aspektdən də münasibətlərdə bir xoşa gəlməz təsir yaşada bilər. Çünki siz hər dəfə yığacaqsınız içinizə, belə deyim də, içinizdə, daxilinizdə saxlayacaqsınız emosiyalarınızı və bildirməyəcəksiniz və sizin sevdiyiniz insan da hal-hazırda hansı hisslər daşıdığınızdan məlumatsız olacaq. Siz ona, ola bilər ki, qəzəbinizi gizlətəcəksiniz və yaxud da ki, ağlamağını, göz yaşlarınızı tənzimləmək üçün hirsinizi başqa bir nədənsə çıxacaqsınız, başqa bir davranışınızda öz əksini tapacaq. Amma sən demə, səbəb o idi ki, keçən dəfə sizə toxunan bir sözə obyektiv reaksiya göstərə bilmədiniz. Hər bir hisslərin bizim içimizdə olması, var olması bu normaldır. Biz axı insanıq. Biz ChatGPT deyilik, robot deyilik. Biz o hissləri keçirə bilərik. Əgər situasiyaya uyğun olaraq adekvat bir içimizdən gələn bir reaksiya yaranırsa, onu yaşamaq lazımdır. Dodaq, vallahi bilmirəm, heç adını da bilmirəm, heç modelini də bilmirəm, yadımdan çıxıb, ona görə gözəllik mövzularını qoyuruq kənara. Münasibətlərdə indi nə cür görünməyimizdən asılı olmayaraq Şarın verilişində xatırlayırsınız, xanımlar, mən verilişi izləyənlər bilər, deyirdilər, verilət və süjetin sonunda deyirdim ki, gözəl olub olmasaz da sizi sevənin gözündə siz hər zaman gözəlsiniz. Çünki doğrudan da münasibətlərdə şəxsiyyətə pərəstiş varsa, o dəyər hissi varsa ki, bax bu mənim həyatımın anlamı, mənim həyatımın insanı bugün mənimlə elə var olması mənim üçün bir xoşbəxtlikdir. Bu artıq nədən söhbət gedir? O deməkdir ki, insanlar bir-birlərindən zövq alırlar. Amma bu hisslərə təsir edən o anlaşılmazlıqlardır ki, insanlar bir arada o problemi çözə bilmirlər, təəssüflər olsun ki, ona görə də hisslərə təsir edir. Ona görə vaxtı ikən deyirsin ki, əvvəllər o belə deyildi, biz bir-birimizi çox sevirdik, o sonradan dəyişdi. Sonradan o dəyişmədi. Sonradan sizin aranızda yaranmış qapalı münasibət
sadəcə olaraq hisslərinizi bloklaşdırdı. Siz ona vaxtı ikən duyduğunuz hissləri indi duya bilmirsiniz. Ona görə ki, artıq o sehirli aranızdakı pərdə, o dəyər hissi, hörmət hissi aradan qaldırılıb. Siz onu artıq bir, belə deyək də, başqa bir obrazda görürsünüz. Siz bu şəxsiyyətə aşiq olmamışdınız. O bir başqa idi. Boğazınızda düyünlənən ağrı. Bax, elə həmin o məsələdir, Sole. Sizin içinizdə hissləriniz o qədər boğub, bastırılıb ki, o qədər deyilməyən sözlər olub ki, o psixosomatik olaraq mən belə deyim də, böyük ehtimalla siz endokrinoloji problemlərlə üzləşə bilərsiniz. Ona görə endokrinoloqa bir müayinəyə gedin. Artıq bəzən bu psixosomatik vəziyyət elə həddə gəlir çatır ki, burada artıq tibbi müayinəsi olmadan keçmək mümkün deyil. Artıq medikamentoz müalicə tətbiq olunmalıdır ki, siz içinizdə yaranmış orqanizminizdə, səhhətinizlə bağlı problemləri aradan götürəsiniz. Amma paralel, bax, dediyim həmin o şəxsi psixoterapiya önəmlidir ki, siz hisslərinizlə üz-üzə gələsiniz, vaxtı ikən yaşadığınız, lakin həmin o emosiyaları emal etmədiyiniz problemləri bir daha təhlil edəsiniz, araşdırasınız. Çünki nə vaxtsa qorxub, nədənsə qaçmışsınız, sıxışdırmışsınız hansısa hissləri, amma o hisslər heç yerə getməyib, bax, o sizin içinizdədir, o qəlbinizdədir, o bir yükdür. O bir kərpiçin, o dilləri, negativ kərpiçlər yavaş-yavaş, illər, bir yavaş-yavaş hörülüb bir həmin o ev. Və siz onun içində yaşamısınız, siz onun içində özünüzü məhkum etmirsiniz. Ona görə də o içinizdə deyilməyən sözlər düyün kimi boğazınızda qalıb. Bu problemləri mütləq, belə deyim də, yan keçmək qətiyyən olmaz. Həyatımızda ən, belə deyək də, bəlkə də dünyada qlobal problemlərdən biri məhz insanların bir-birlərinə qarşı duymalı olduğu, amma duya bilmədiyi sevgi hissləri üzərində qurulub. Çünki hər zaman deyirlər, dünyanı gözəllik xilas edər. Xeyr, əslində elə sevgi üzərində qurulur bütün həyat. Sevgi hisslərinə nə mane olur? Bax, nə mane olur sevgi hisslərini duymağa, insanla gözəl bir həyat qurmağa? Nə mane olur axı? Nələr? Üçüncü şəxslər, bir başqa insanlar, onun xasiyyəti nədir mane ola? Bax, necə düşünürsünüz? Mən bugün sizə çatdırmaq istədiyim əsas fikrim nədir? Ki, insanlar içlərində həll etmədiyi, özlərinə aid olan hansısa bir duyğuları, hissləri, özləri haqqında təsəvvürləri, kompleksləri ki, mən bunu, bax, o natamamlıq kompleksindən əziyyət çəkən insan heç bir vaxt rahat şəkildə öz fikrini izah edə bilməyəcək. O düşünəcək ki, o nə desə ona qarşı olacaq. Bax, bu qorxu hissi artıq imkan verməyəcək ki, iki insan açıq danışsın. Bayaq dediyim ikinci mərhələ nə idi? Açıq danışmaq. Açıq danışmağa mane olan nədir? Açıq danışmağa mane olan məhz həmin o qorxulardır, o komplekslərdir. Daxilən, yəni şəxsiyyətlər arası münasibətin, o gözəl körpünün qurulmasına mane olan, açıq danışmağa mane olan həmin o his, içimizdəki özümüzə qarşı olan hisslərdir. Zəhra xanım yazır ki, mənə nə mane olur? Sözümü alınmayan kimi ailəmi pisləşməyə başlayır. Ailəm pisləşməyə başlayır. Tam anlamadım. Ailəniz mi pis olur, yoxsa ailəm dəyişir? Ona görə Zəhra xanım, biraz hərflərdə səhvlər var. Fikrini bir də istəyirsiniz yazın. Çünki siz sözünüzü deyəndə belə başa düşdüm ki, istəmədiyiniz bir səhnə canlanır. Siz sözünüzü ifadə edəndə pisləməyə. Kimi pisləməyə? Sizi mi pisləyirlər, yoxsa siz başlayırsınız mı pisləməyə? İndi keçəcəm o üçüncü etapa. Hardakı açıq danışmağa, belə deyim də, nəyi deyim, bunu da deyin də yazırlar. İndi deyəcəm, bütün etapları deyəcəm bir-bir. Münasibətlərin sağlam bir formada idarə etmək üçün birincisi dediyimiz kimi həmin onun yanında özünüzü necə hiss etməyinizi dərk etməlisiniz. Əgər qorxular varsa o qorxuları aradan götürmək üçün araşdırmaq lazımdır. Nədir sizi qorxudan? Siz münasibətlərinizi çünki dəyişmək istəyirsinizsə mütləq o qorxulara qalib gəlməlisiniz.
Yəni alternativ nə kimi kabuslu variantlar varsa, onlara hamısına göz gəzdirmək lazımdır. Biləndə ki, artıq mən belə istəmirəm, mən bu komfort zonasından çıxmaq istəyirəm, o qorxuların üzərinə gedəcəksiniz və rahat, aydın şəkildə artıq həll olunmayan məsələni üzə çıxardacaqsınız, artıq danışacaqsınız onunla. Baxıb görürsən ki, bəzən olur ki, toydan əvvəl cütlüklər, əgər toya qədər gedib çatmır, qız illərini sərf edir ona. Deyir, 3 ildir, 4 ildir görüşürük, artıq nişana doğru gedib çatmaq lazımdır, artıq bilirik ki, ciddi addım atmaq lazımdır, heç cürə addım ata bilmir. Bu insan hər dəfə mən mövzu açanda ki, mən artıq bir qərarlaşmaq istəyirəm, münasibətlərimiz sanki tormozlaşır, bir hərəkət edək, o mövzudan yayınır, zarafata salır, deyir ki, ümumiyyətlə nə deyirsən, bu evlilikdən sonra əvvəlki kimi olmayacaq, bütün hisslərimiz dəyişəcək, gör necə gözəl yaşayırıq bir yerdə və yaxud da ki, müxtəlif bəhanələr olur da, həyətdə hazır deyiləm, qoyun işim düzəlsin, sonra evlənərik. Misal üçün də 35 yaşım olsun, sonra evlənərik. Min cür bəhanə gətirirlər, amma məsələ həll olunmur və qız da susur, danışmır. Niyə görə? Çünki o düşünür ki, bu saat mən axı gün içində natamamlıq kompleksi də var ki, sanki mən bu cür münasibətə, onun sevgisi, o məni sevir, mən o sevgini itirə bilmərəm. Axı o hər zaman etiraf edir ki, mənim həyatımın ən, belə deyim də, gözəl anlamı sənsən, səni itirmək istəmirəm, mənə bir möhlət ver, mütləq evlənəcəyik. Min cür sözlər, kəlamlar söyləyir, qız da gözləmə rejimindədir. Donub qalıb. Nə danışsın? Elə bir ki, öz güvənli xanım deyəcək ki, mən bu cür münasibət edim, mən daha gözəl münasibətə layiqəm. Onu bu dərk edəcək də, düzdürmü? Amma natamamlıq kompleksi hiss edən qız susacaq, danışmayacaq, düşünəcək ki, birdən onun qəlbinə deyər, birdən küsər, inciyər, aralanar. Amma vaxt gedəcək, bir də qəfil bir də görəcək ki, onu həqiqətdə əslində çoxdan da itirib. Artıq o münasibət deyil, artıq çeynənilmiş, lazımsız bir belə davranışdır onların arasında yaranmış. Artıq bütün əvvəlki hisslər də özəlliyini, o romantikasını itirir. Bax, elə insanların öz aralarında açıq danışmağa, onlara mane olan həmin o qorxulardır ki, o qorxular sizin içinizdəki komplekslərlə bağlıdır. Və əgər açıq danışıq zaman deyəcəksiniz ki, yaxşı, açıq danışan zaman problem yaşanır. İndi keçirik 3-cü mərhələyə. Baxın, mən etapla deyirəm ki, yadınızda saxlayasınız bu mərhələləri. Xəyanət barədə danışarıq. Çünki mən indi istəyirəm ki, sağlam münasibətlərinizin etaplarını görəsiniz ki, nə cür problemi aradan qaldırmalısınız. 3-cü etapda danışıq zamanı problem yaşanılır, nə etməli? Bax, tutaq ki, yaxşı, qorxuları aradan götürdünüz, indi istəyirsiniz açıq səmimi danışasınız. Neynəməlisiniz? Birincisi, onu dinləməlisiniz. Ümumiyyətlə, əgər impulsiv, emosional, sıçrayışlı bir problem yaşanılırsa, görürsünüz ki, artıq söhbət zamanı gərginlik yaranırsa, elə bir ki, hisslər qan qaynayır, vəziyyət gərginləşir, səsinin tonu artır, tutaq ki da, hələ sizdən danışmam, qarşı tərəfin yaranmış vəziyyətindən danışıram. Birincisi, pauza. Bax, ən qızıl qaydadır. Pauzanı saxlamağı bacarmaq lazımdır. O stereotipdir. Mən yoldaşım deyir, elədim də, sən anlayış göstər, nə bilim nə. O bir-birlərinin üzərinizə siz necə məsuliyyəti atırlar ki, mən buyam, sən də bu olsun. Bu məsuliyyətdən qaçmaq deməkdir. İndi söhbət bundan getmir. Söhbət ondan gedir ki, ünsiyyəti, davranışı nə cür tənzimləmək lazımdır ki, artıq açıq danışıq problemə çevrilməsin. Bax, dediyim kimi, birinci pauzanı saxlamaq lazım olacaq. Emosional davranış, ümumiyyətlə bugünə qədər emosiyalar, bizim hisslərimiz, xüsusən də əgər negativ hisslər hökm sürürsə, heç vaxt insanın həllinə kömək olmayacaq. Problemi həll etməyəcək qəti şəkildə. Əgər hətta xəyanətlə üzləşmisinizsə, tutaq ki, bax, xəyanətlə bağlı xanım yazdı ya, hətta xəyanətlə üzləşmisinizsə, qəfil verdiyiniz qərar sizə xeyir verməyəcək. Qəfil etdiyiniz hərəkət, davranış sizə əks təsir göstərəcək, problemi daha da böyüdəcək, amma həll etməyəcək. Mən o qışqırır, mən qışqırıram. Çox təəssüf, payız qoxulum yazır buradakı. Qışqırıram, bacara bilmirəm, o da normal danışa bilmir.
Bunlar emosional davranış tərzidir. Çünki hər ikiniz impulsiv emosionalsızsa, deyirlər iki qoçun başı bir qazanda qaynamaz da. Bu misal nədən irəli gəlir? İnki impulsiv, emosional, çılğın bir insan bir-birini o eşitməyəcək və emosiyalar mane olacaq ki, əslində həqiqəti siz deyəsiniz. Çünki siz demək istədiyinizi deyil, hisslərinizin sizə məcbur etdiyini deyəcəksiniz. Əslində siz onu demək istəyirsiniz ki, sən mənə lazımsan, mən səni belə görmək istəyirəm, mən səni sevirəm. Siz onu deyəcəksiniz, sən pissən, sən busan. Amma sənin sözün altında duran məna başqadır. Bax, metakommunikasiya məsələsi burada problem yaşadır. Bildinizmi, nəyi nəzərdə tuturam? İnsan qışqıran zaman emosiyaların təsiri altında lazımsız sözlər deyir. Əslində real sözlər o deyil, o başqa bir şey demək istəyir. Ailə terapiyası çərçivəsində cütlüklər mənim qarşımda əyləşəndə onların bəzən bir-birinə dedikləri sözlərin altında duran məna tamamilə başqa olur və biz xüsusi texnikalar var ki, emosiyanı stabilizasiya etməsi üçün bu texnikaları tətbiq edirik və insanlar artıq bir-birlərini eşidir və bir-birlərinin dedikləri sözləri başlayırlar təkrarlamağa və təkrarlayan zaman tamamilə başqa bir reaksiya qarşısında qalırlar. Çünki onlar sanki bu sözün mənasını başqa cür anlamış kimi olurlar. Sən demə, sən bunu mu demək istəyirdin? Mən heç bunu anlamamışdım, dərk etməmişdim. Və başlayır artıq onların arasında yeni bir diyaloq. Mütəxəssis bu işdə onlara kömək edir, yardımcı olur ki, onlar bir-birlərini eşidə bilsinlər. Bax, peşəkar yanaşma budur. Bunu sizə demək istəyirəm ki, sistemli ailə terapiyasında mən bir təlimçi mütəxəssis olaraq psixoloqların da təkmilləşmə tədrisində yəni bu təlimləri keçirəm və deyirəm ki, qəti şəkildə insanlar emosional davranan zaman onları hardasa sən niyə belə düşünürsən, sən niyə belə qəti şəkildə münasibət bildirmək olmaz. Çünki bu insanların yanaşmasıdır. Onlar bu hal-hazırda bu emosiyalarını cilovlaya bilmirlər deyənə gəlirlər də. Onlar hardasa bu saat belə deyim də məhkəmə iclasına gəlmirlər ki, onlara göstərək ki, kim haqlıdır, kim haqsız. Onlar zaten bir-birlərini taksirlandırırlar da, bir-birlərini zaten tənqid edirlər də. Üçüncü şəxsə ehtiyac yoxdur. Amma sistemli ailə terapiyasında, diagnostika prosesində onların bir-birlərinə demək istədikləri normal, anlaşılan, eyni dilə gətirmək lazım olur. Yəni ehtiyac və tələb budur birinci növbədə. Bəli, təhqir, bax, nalayiq sözlər, bütün bunlar elə həmin o hisslərə təsir edən faktorlardır. Çox təəssüflər olsun. Əslində aqressordur. Doğmalar arasında da belə yanaşmalar var. Bəli, yəni biz bugün kişi-qadın münasibətlərini müzakirə edirik də. Amma təbii ki, analar, bacılar, yəni valideynlərimiz də bu formada həqiqətən də əslində onlar nə istədiklərini dilə gətirə bilməməkdən özlərini aqressor kimi belə deyim də göstərirlər. Reallıqda onların qəlblərində hansı qorxular durur, hansı hisslərdən irəli gələrək onlar bu cür davranırlar. Niyə görə bax başqa insanların qarşısında bu cürdürlər, amma həqiqətdə evdə doğmaların arasında aqressor kimi davranırlar. Burada onların öz ağrıları, öz travmaları var. Əslində sizin yanınızda ananız özünü təhlükəsizlikdə hiss edir deyənə aqressordur. Bildinizmi? Yəni burada başqa cəmiyyətdə hardasa bir obraz yaratmağa məcburdur. Çünki narahatdır, qorxur. Amma sizin yanınızda etibarlı əllərdədir. Ona görə də öz hisslərini cilovlamadan aqressiv davrana bilər. Özünə bu ixtiyarı sanki vermiş olur. Yenimi də ayrılmış, ona yaxınlaşmaq belə istəmirəm. Suallarınız da var, başa düşürəm, amma mən ona qarşı hisslərim ölüb. Hisslər də ölür. Bax, mən bayaqdan demək istədiklərim nədir? Hisslərə təsir edən faktorlar odur ki, insanlar öz aralarında, təkrarlayım görüm yadınızdadır. Birincisi, onun yanında özünüzü necə hiss etməyiniz, sabitlik, bax bu yoxdursa aranızda, qorxu varsa onunla ayrıca işləmək lazımdır. İkinci addımda onunla danışmağa belə deyim, meyl göstərmək lazımdır. O yoxdursa ona cəhd etmək lazımdır. Əgər danışarkən, üçüncü etap, danışarkən problemlərlə üzləşirsinizsə, mən indi sizə bugün sadə bir belə deyim də texnikanı təqdim edəcəyim. Çox sadə texnikadır. Əgər siz bu texnikadan istifadə edərsinizsə, mübahisəli məqamlar münaqişəyə gəlib çatmayacaq.
Bax, sadə deyim. Bunun üçün bir dənə zəhmət olmasa ekranı bilə klik edin. Biraz insanlar çoxalsınlar. Çünki istəyirəm bu texnikanı çoxu eşitsin və tətbiq etsin öz işlərində. Zəhmət olmasa ekranı, efiri, canlı efiri bəyənin, paylaşın. Kimə məsləhət görürsünüzsə efiri göndərin. Hətta zəng eləyin, deyin ki, bax sənin evində dava dalaş var. Sən heç vaxt yoldaşına yola gedə bilmirsən. Gəl efirə. Gəl efirə, çünki indi bu translyasiya belə. Aha. Deyin ki, gəl efirə. Çox sağ olun Kəmalə xanım. Çünki mən indi sizə deyəcəyim, bax bu ünsiyyət modelində yaranmış problemi həll edəcək. Övlad başlayan valideynlər haqqında o başqa mövzudur. Uşaqların müdafiəsizdirlər. Çox da uşaq valideyn mövzusu da bilirəm ki, çox geniş bir mövzudur, vacibdir, əhəmiyyətlidir. Övladlar da bax belə problemli ailələr olanda əziyyəti onlar çəkirlər. Amma mən bugün belə deyim, artıq istəyirəm yavaş-yavaş hər dəfə bir mövzu ətrafında danışaq. Deməli, mübahisəli məqamlarda nə etmək lazımdır? Əgər siz hiss edirsinizsə ki, bugün ona nə isə deməlisiniz. Bax, qəlbinizə toxunub da, kobudluq göstərib. Sizə elə bir formada deyib ki, ağzını yum. Misal üçün, yum ağzını sənə dedim. O heç vaxt bunu deməzdi. O birinci dəfədir ki, sizə tutaq ki, bunu dedi. Nə etmək lazımdır? Efirdə iştirakçı azdır. İstəyirəm daha çox görsünlər. Daha çox görsünlər. Like eləyin, zəhmət olmasa like eləyin. Ya da ki, bunu sonradan ayrıca gəlib paylaşın, video reels kimi təqdim edim. Çox vaxt fərdi konsultasiyalarda biz ünsiyyət modelini dəyişmək lazım olanda bu metodlardan istifadə edirik. İndi istərdim ki, daha çox insanlar faydalansın bu mövzudan. İndi like'lar var, paylaşırsınız, bilirəm, təşəkkür edirəm. Qayıdıram həmin o mübahisəli məqamlara. Yaxşı, deyəcəm ki, indi belə deyək də, aydın olsun ki, əslində nə etmək lazımdır. Siz tutaq ki, ondan o kobudluğu gördünüz. Söyürdü, təhqiri. Bağışlamaq, belə deyək də, bu çıxış yolu deyil. Bu, yenə də həmin o, siz nəyə bənzəyir? Ayrılığa bənzəyir. Bu hərəkətdə neyiniyim? Bağışlayım, yoxsa ayrılım? Mən neyiniyim? Nə bağışlasaz da, bağışlamasaz da, ayrılsaz da, ayrılmasaz da problem həll olunmayacaq. Çünki siz onu çözməmisiniz. Siz deməmisiniz ki, bu problem bir daha baş verməməsi üçün biz nə etməliyik və niyə görə bu problem baş verib? Niyə görə o qeyri-ixtiyarı lazımsız sözlər söyləyir? Niyə görə təhqirə keçir? Bunu onunla birlikdə həll etməmsinizsə, bağışlasaz sonradan yenidən təkrarlanacaq da. Bu təbii halda. Ona görə bağışlamaq çıxış yolu deyil. Artıq uzaq durmaq da, bu da bir qaçış mövqeyidir də, düzdürmü? Siz sadəcə olub onunla ünsiyyətli soyudacaqsınız. Bəzən olur, qadındır ki, küstüm, incidim. Pauza yaranır münasibətlərdə. Davranışında sanki soyuqluq əmələ gəlir. Üsyankar bir formada onu danışdırmıram. Getsin özünə çay süzsün. Mən artıq onunla söhbət eləməyəcəm. Gedir mətbəxdə vurur, sındırır, tarelkaları atır və belə bir problem yaşanılır. İndi deyirəm, baxın, demək istədiyim nədir? Bax, bu məqamlarda əgər o bunu edirsə, indi siz istəyirsiniz ki, bu problemi onu deyəsiniz. Adətən, bax, belə deyim də, səhv və doğru olmayan bir problem nə olur? Qadın onun üzərinə gedir və başlayır onu nə etməyə? Tənqid etməyə. Sən keçən dəfə bax bu nə idi mənə dedin insanların yanında? Bax istəyir ki, çox bir dəqiqə yoldan keçənləri yoluna qoyaq, zəhmət olmasa. Tak, все, zablokировать. Hə. Deməli, fikrim yayındı. Qaydaq fikrimi fokuslaşdırım. Hə. Və başlayır tənqid etməyə yoldaşınız, düzdürmü? Tənqiddən başlayır da. Mübahisən, əgər biz istəyirsə hansısa bir məsələni müzakirə etməyə, ya yavaş-yavaş yumşaq bir formada çalışırıq ki, nəyisə çatdıraq və alınmır, keçir mübahisəyə. Çünki nə etmək istəyirik? Axı tənqid etməklə problemi həll etmək istəyirik də. Tənqid bu birbaşa nə deməkdir? İnsanı divara sıxmaqdır. Əgər siz ona deyəcəksən ki, sən səhvsən, bax sən keçən dəfə o nə idi dedin mənə insanların yanında. Niyə görə məni bunu? Siz artıq təhdid edirsiniz. İnsanı tənqid edərək ondan hesabat deyirsiniz və ən pisi də nədir? Hesabat zamanı o şəxsiyyətə belə deyim də təhqirinə keçmək. Sən necə insansan ki, sən bunu başa düşmədin?
Burada nədir? Artıq təhqir. Təhqirə keçirsən. Sən deməli, sən necə kişisən ki, sən bunu anlama. Sən necə qadınsan? Sən necə həyat yoldaşısan? Artıq bu nə deməkdir? Bu deməkdir ki, əgər siz bu ifadələri dilinizə gətirirsinizsə, siz onun arasınızda artıq bütün hissləri, hətta intim münasibətlərdə yaranmış o duyğuları belə öldürürsüz, söndürürsüz. Çünki kişi qadın arasında bir-birinə qarşı hiss etdikləri o ehtiras nəyin üzərində qurulur? O mənim qadınımdır, o mənim həyatımın kişisidir. Yəni, bax, burada əgər cinsinə qarşı xələl gətirəcək bir sözlər deyilirsə ki, sən necə kişisən, sən necə qadınsan, deməli, dərhal həmin ona qarşı edilən o hisslər, o emosiyalar düşür sıfıra. Sən ona qarşı o ehtirası hiss edə bilməyəcəksən. Bax, gecə yatağına bir yerdə, bir yastığa baş qoyanda o hissləri duymaq istəməyəcəksən. Başa düşürsünüz? Bu məsələdə belə bir moderatoruma təşəkkür edirəm. İrada Təqizadə. Nəhayət ki, siz bu funksionallığı öyrəndiniz. Deməli, bu məsələdə ayırmışam xanım yerimi. Çoxdur. Bu problemi həlli deyil də, başa düşürsünüz. Ona görə indi siz dərk edirsinizmi ki, sizi bir-birinizdən uzaqlaşdıran səbəb nədir? Səbəb odur ki, aranızda kommunikasiyada həmin o qızıl, belə deyim də, qırmızı xətti keçmişsiniz. O qırmızı xətti indi keçməmək üçün mən sizə sadə bir formulanı verəcəm. O formada ünsiyyətə başlasanız, heç vaxt mübahisə, münaqişəyə, davadalaşa çıxmayacaq. Bax, mən bunu sizi əminliklə söyləyirəm. Çünki ola da bilməz. Əgər çıxırsa, deməli, bu insanın davranışında xüsusi bir pozuntu var. Bu psixopatdır, psixopatiyadan əziyyət çəkir. Ona görə də qeyri-adekvat reaksiya göstərir. Amma sağlam, iki sağlam insan arasında, hansı ki, psixozu yoxdur da. Ola bilər nevrotik yanaşma tərzi var, ola bilər nevrozu var, amma psixozu yoxdur, psixikası yerindədir. Bu insanlar həmin bu formula ilə, sadə bir formula ilə heç vaxt problem yaşamayacaqlar. Deməli, tənqid başa düşdünüzsə, bu həddə gəlir çatırsa, qırmızı xətt keçilir. Nə demək lazımdır? Demək, əgər siz, bax, həmin mövzudur. Sən keçən və o nə idi dedin. Düzdürmü? İndi mən keçirdirəm sağlam danışıq dilinə. Nə deyirəm? Deyirəm ki, əzizim, yaxşı, əzizim demək istəmirsiniz, diliniz gəlmir, sizin qəlbinizə toxunur. Deyirsiniz ki, adı ilə müraciət edirsiniz. Misal üçün də kimsə. İndi ad çəkməyim, təsadüfən kimsə çıxar. Misal üçün, mən yoldaşıma deyim, Kənan. Sən keçən dəfə bu sözləri deyəndə bilmirəm nədir, amma mənə elə toxundu ki, sən bu sözləri deyəndə mən elə bir hisslər yaşadım ki, bax, hal-hazırda bu hissləri heç dilimə gətirə bilmirəm. O qədər pis oldum ki, bilmirəm bu söz mənə bu dərəcədə belə pis təsir etdi. Nə edirsiniz bu zaman? Bu zaman siz diqqəti onun davranışına deyil, siz dərhal diqqəti yönəldirsiniz öz hisslərinizə. Sanki özünüzü müzakirə edirsiniz. Baxın, əsas məqsəd odur ki, situasiyadan asılı olmayaraq siz onu deyil, siz özünüzü müzakirə edirsiniz. Mənim halım, mən təzyiqim qalxdı açığı, keçən dəfə elə başı, mən heç gözləmirdim ki, belə bir hiss yaşayacağım. Hətta düşündüm ki, anında sənə deyim. Amma özümlə bacarmadım, dedim, gedim sakitləşim, sonra danışaram da. Bilmirəm mən niyə bu hissi yaşadımı. Əvvəllər heç belə olmurdu. Əvvəllər yadındadır bu təzə tanış olanda səndən belə olmuşdu belə oxşar məqamlar. Yadınıza salın, xatırlayın, detallaşdırın. Deyin, amma danışın öz hissləriniz barədə. Nə olursa olsun öz hissləriniz barədə danışın. Yaxşımı? Həmin məqamda o nə edəcək? Bundan əvvəl tənqid qarşısında duran insan ki, sən necə insan, sən necə o sözü deyə bildin, tənqid edir, o özünü müdafiə etməyə çalışacaq. Heç kim deməyəcək ki, bilirsən mən, düz deyirsən, mən ağılsız insanam. Heç kəs elə deməyəcək. O başlayacaq sizi tənqid etməyə ki, sən də belə eləmişsin də ona görə. Sən də nə ağılsızsan, başlayacaq özünü müdafiə edərək sizi tənqid etməyə. Amma əgər, bax, siz diqqəti özünüzə tərəf yönəltsəniz, o başlayacaq nə etməyə? Tənqid olmur, amma siz bu vəziyyətdəsiniz. Yaxşı da, o nə desin? Sənə toxundu olan o söz.
O başlayacaq sizin vəziyyətinizi araşdırmağa, sanki sizə dəstək olmağa çalışacaq. Ola bilər ki, həmin anda deyəcək ki, hə, üzürlü say, mən heç bilmədim bu sənətə pis təsir edə bilər. Artıq başlayacaq tamamilə başqa bir yanaşma. Bu indi iki normal, sağlam, bugün deyir, mənə lazım olan məsləhət idi. Çox şadam. Çünki bu vacib bir mexanizmdir ki, insanlar arasında, bax, niyə görə belə hallar yaşanılır? İnsanlar bəzən o ünsiyyətində həmin o lazımsız sözləri yerdədə və o intonasiya, o belə deyim də, hansı sözlərdən ifadə tərzi, bunlar hamısı təsir faktorlarıdır. Bu həddə gələnəcən dəfələrlə dedim, amma ciddiyə almadı. Ciddiliyə almamağının da səbəbləri var, araşdırmaq lazımdır onu. Çünki əgər insanla siz səmimi davranırsınızsa, ona öz hisslərinizi açıq etiraf edirsinizsə, o da bunu görməzliyə gəlirsə, mütləq ki, bunun bir səbəbi var. Deməli, o insan əldə etdiyi münasibətə dəyər göstərmirsə, hər bir mənada nə baş versə ona toxunulmayacaq. Mən burada bəzən keçən bir xanım demişdi ki, bu manipulyasiya sayılmır ki. Xeyr, bu manipulyasiya deyil. Çünki manipulyasiya, əgər siz o vəziyyətlə onu sanki nədəsə, belə deyək də, yalvararaq nəsə dilənirsinizsə, bax, ona bu təsir, mən təzyiqim belə idi, sən mənə belə etdin, burada da günahkarlıq var. Mən təzyiqim artıb deyənə və yaxud da ki, başım ağrıyır deyənə, səninlə keçən dəfə heç danışa bilmədim, sənin bax belə hərəkətin mənim başımı ağrıtdı. Artıq bu formada manipulyasiya oyunlarıdır. Amma siz müzakirə edəndə ki, mənə bu xoş olmadı, həqiqətən də mənə çox pis təsir etdi, bilmirəm niyə bu söz mənə toxundu, siz sual ortaya, müzakirəyə qoyursunuz və o artıq sizin sualınıza cavab tapmaq üçün başlayacaq sizinlə birgə bu məsələdə, bu istiqamətdə danışmağa ki, çox həssassan, sən hər şey xətrivə dəyir. Bəli, mən doğrudan da başa düşmüşəm ki, həssasam, amma həssasamsa bilmirəm necə edək ki, mənə gələn səfər toxu. Hə, yaxşı, çalışaram sənin daha ürəyivə toxunmayım. Artıq burada yenidən bir razılaşma yaranır da aranızda, bildinizmi? Ona görə bu mübahisə etməyi bacaran insanlar çox vaxt krizisli dönəmlərdə, həyatın o dəyişkən məqamlarında ümumi anlayışa gələ bilirlər. Dəfələrlə etdiklərinə görə üzr istəsə belə, dəyişmə adına heç nə görə bilmirəm. Baxın, çünki niyə görə bu belə baş verir? İnsan artıq üzr istəyəndə hələ problemin həlli demək deyil. Yəni, üzr istəmək bu demək deyil ki, problem çözüldü. Amma araşdırmaq ki, mən niyə görə belə hərəkəti etdim, məni bu hərəkəti vadar edən nə oldu? Bax, burada araşdırma gedir. Çünki səbəb ortalıqdan götürüləcək də, bildinizmi? Səbəb götürülməyənə qədər bu üzr istəyir, siz də keçirsiniz, bu bir vərdiş halını alır. Gələn səfər insan arxayan olur ki, yenidən bir səhvə yol versəm, yenidən onsuz da üzr istəyərəm, bu dəfə biraz daha böyük bir üzrxahlıq eləyərəm, gələn səfər biraz hədiyyə alaram, üzrxahlıq eləyərəm. Yəni, üzrxahlıq keçəcək zaten. Amma problem həll olunmur axı. Onu bu kobudluğa gətirib çıxaran səbəb axı aradan qaldırılmır axı. Amma bu səbəbin aradan qaldırılması üçün mütləq anlaşma, araşdırmaq lazım olacaq. Danışmamaqdır. Bəli, bəli. Xəyanət, kişi qadının üzünə deyir, sənə xəyanət edirəm, yaxşı edirəm, qadın nə etməlidir? Torт sifarişi yazır bunu. Bəli, təəssüflər olsun ki, əgər xəyanət etiraf edilirsə və əgər əcəb edirəm deyilirsə, bu, belə deyim də, əxlaqsızlığın son həddidir də. Yəni, insan qarşısındakına heç bir dəyər vermir deməkdir. Bu deməkdir ki, insan sadəcə olaraq bu formada öz mövqeyini bərkidir və itirməkdən qəti şəkildə qorxmur. Qorxmur bəlkə ona görə ki, bilir ki, misal üçün, qarşı tərəf heç bir tədbir görməyəcək, arxayındır bəlkə də, düşünür ki, hara gedəcək, mənsiz o heç kimdir, mənsiz bacarmayacaq. Bu, buna arxayındır, ona görə belə ürəklə etiraf edir və deyir, əcəb edirəm, bundan sonra bundan betərini belə edəcəm. Qarşı tərəfdə də heç nə dəyişmir. Təbii ki, bax, bu istiqamətdə də problem həll olunmayacaq. Xaraktersiz, şərəfsiz, əlbəttə ki, bu insanlar təəssüflər olsun ki,
Mənəviyyatdan da çox şey asılıdır. Amma neyiniyim deyirsinizsə, özünüzü çarəsiz bir duruma gətirirsinizsə, bu sizin düşüncələrinizdə artıq oturuşmuş özünüzə qarşı olan bir münasibətdir. Sanki siz zəifsiniz, sanki sizin əliniz qolunuz bağlıdır və özünüzü bu vəziyyətdə hiss etdiyiniz təqdirdə, yəni başqa həyatınızın gələcəyini bir başqa cür görə bilmirsinizsə, heç bir ehtimalları beyninizə gətirə bilmirsə, bu sizi qorxudursa, bu deməkdir ki, sizin ciddi özünüzlə əlaqəli özgüvənsizliyiniz var. Yaxşı olar ki, birinci bu hamısı bəhanələrdir. Yazan xanımdır, belə başa düşdüm ki, deyir, oğlum bağlayır mənə. Bu o deməkdir ki, siz sadəcə olaraq övladınızın belə deyim də bir davranışınıza bir bəraət qazandırmaq üçün, bu psixolojidir, şüuraltıdır. Mən başa düşürəm ki, siz indi deyirsiniz ki, həqiqətən mən oğluma görə narahatam. Amma oğlunuza görə siz narahat olmalısınız ki, siz xoşbəxt olmalısınız ki, oğlunuz da bir normal ailə tablosundan irəli gələrək bir həyatını qura bilsin. Əgər oğlunuzun misal üçün də iki insan ayrılanda bu yaxşı bir hal deyil. Təbii ki, ailələr ayrılır, uşaqlar da natamamlıq hissi ilə yaşaya bilərlər. Əgər baxır valideynlərin davranışı nə cür olur, çox vaxt elə olur ki, misal üçün ailə ayrılmaq qərarına gəlib, amma övladlarına bunu çatdırmaqda çətinlik çəkirlər. Bu istiqamətdə konsultasiya yazılır ki, ailə terapiyası çərçivəsində biz necə edək ki, sizin misal üçün də dediyiniz üsullardan istifadə edəkmi ki, uşağımız travma yaşamasın. Bu istiqamətdə işlər bir başqa cür aparılmalıdır təbii ki. Bəli, Zümrüd xanım, zəhmət olmasa əgər yazılmaq istəyirsinizsə, mən bir məlumatda nəzərinizə çatdırım. Artıq düşünmüşəm ki, həftənin ikinci günləri, bizdə həftənin ümumiyyətlə 3 günü təlimləri olur ofisdə. Mən bir paylaşım etdim. Dedim ki, həftənin ikinci günləri əyani konsultasiyalarıma endirim edəcəm. Ona görə yazılın. Çünki zaten ofisdə oluram. Caspian Business Center'da da bizim psixoloji kabinetimiz. Orada zaten oluram. Əyani konsultasiyaları ilkin diagnostikaya endirim edəcəm. Ünvan Caspian Business Center, yəni 9-cu mərtəbədə yerləşir. Instagramda direct də yaza bilərsiniz. Burada direct də yaza bilərsiniz. Mən sizə əlaqə nömrəsi göndərəcəm. Orada qeydiyyatı aparan xanım var, qeyd edəcək. Yazın. İstəyirsiniz onlayn formatda, istəyirsiniz əyani formatda konsultasiyaya yazıla bilərsiniz. Zəhmət olmasa bu məsələlərdə yaxşı olar ki, gələ də bilərsiniz, onlayn da qatıla bilərsiniz. İlkin diagnostikaya fərdi şəkildə də yaza bilərsiniz, cütlü olaraq da qatıla bilərsiniz. Heç bir fərq yoxdur. Amma bilin ki, birinci diagnostik seansda biz vəziyyəti terapevtik yolla araşdıracağıq və sanki bir ailəni, siz necə orqanizm kimi yanaşmaq lazımdır da. O orqanizm də bir, bax, saatda içəridə mexanizmlər var, bir-birinə bağlı mexanizmlər. O saatın əqrəbi bəzən ilişir, getmir. Niyə görə ilişir? Nəsə baş verir də orada, ya batareykası azalıb, hansı bir mexanizmdə bir pozuntu var, ailə sistemi də elədir. Ailə sisteminin əgər biz xronoloji olaraq diagnostikasında baş verən disfunksiyanı tapsaq, o geri qayıdıb o disfunksiyanı həll etməyə yönəlməliyik ki, əqrəb yenidən işləsin. Bax, insan orqanizmdə də hər şey bir-birindən gördüyünüz kimi necə strukturlu bağlı bir qəliz orqanizmdir. Ailə sistemi də elədir. Orada da ailənin sərhədləri var, ailəyə müdaxilə edən təsir faktorları var, insanın kompleksləri var. Görün, necə qəliz bir, mürəkkəb bir sistemdir. Ona görə də mən artıq bir sistemli ailə terapevti kimi bu məsələlərdə bir qədər peşikar yanaşmağa meylliyəm və konsultasiyalarımda da çalışıram ki, insanlar kör-körənə hərəkət etməsinlər. Onlar düzgün formada analiz etməyə meyilli olsunlar. Əgər bu istiqamətdə əmək sərf etmək istəyirsinizsə, gələ bilərsiniz. Yox, əgər gəlib desəniz ki, bilirsiniz necə, mən istəyirəm ki, o belə eləsin, o belə eləsin, necə edim ki, ayrılım mı, yoxsa ayrılmayım mı? Bu sadəcə olaraq kənardan deyilən məsləhətlərdir. Ona görə belə yanaşmayacağıq biz işə. Biz işi həqiqətən də ailə münasibət problemini diagnostikadan keçirəcəyik. Sonradan da çıxış yollarını artıq ehtimal edərək hər hansı bir terapevtik proseslərə sonradan başlamaq olar. Yaxşımı? Başqa nə deyəcəkdim sizə? Mübahisəli məqamların çıxış yolunu da qısaca olaraq sizə təqdim etdim ki, heç olmasa nə isə dilə gətirməyə, öz aranızda təhlil etməyə də meyilli olasınız. Yaxşımı? Başqa nəsə suallarınız olarsa, saat neçə oldu?
Mən saat, demək olar ki, 2 saata çatır bizim canlı efirimiz. Görürsünüz. Doktor gəlmədi. O bugün gəlmədi. Sağollaşıram o zaman sizinlə. Ümidvaram ki, bugün deyilən hansısa bir sözlər hardasa sizin düşüncələrinizdə yeni bir iz saxlayacaq ki, siz münasibətlərinizi qorumaq üçün nəsə bir tədbir görəsiniz, çalışasınız ki, öz aranızda bu xüsusi bir nüanslar var ki, həqiqətən də əgər o sizin qəlbinizə toxunubsa, əgər o sizi incidibsə, qırılıb da o hisslər əvvəlki kimi deyilsə, onları bərpa etmək mümkündür. Yəni bu düşüncəni ən azı bu ixtiyarı özünüzə verəsiniz ki, heç vaxt ola bilməz ki, insan əgər nəyisə üzərində işləsə, orada yeni bir nümunə yaranmasın. Yəni qırılıb varsa biz onun üzərində rekonstruksiya işləri aparılmalıdır da, o bacarmaq lazımdır bu işi. Elə belə deyil. Yəni qırıldısa atdım getdi. Əgər mən o qırılmanın səbəbini bilməsəm, yeni bir vəziyyətdə yenidən həmin o qırıntı baş verəcək də, bildinizmi? Ona görə o çox belə deyim. Zəhra gəl bir də deyirəm amma demək istəyir ki, çıx efirdən. Təşəkkür edirəm diqqətiniz üçün. Bugünlük bu qədər. Sabah da axşam saatlarında çalışarıq, görüşək. O vaxtda görüm sizin üçün belə vacibi, faydalı nə varsa görüşünüzə gələrəm. Sabah nədir bizdə? 5-ci gün. 5-ci gün axşam yenidən sizlə mən olacağım. Doktorun axşam psixologiya məktəbində dərsi var. Rus sektorundadır. Ona görə bu gələn səfər olacaq. Gecəniz xeyrə qalsın. Görüşərik.